Azərbaycan əskərləri Xankəndiyə gəlir. Şahidlərin sözlərinə görə Azərbaycan əskərləri Xankəndiyə gəlir və supermarketlərdən alış-veriş edirlər. Düzdür, onlar Rus sülh məramlılarının müşayiəti ilə gəlir, ancaq hazırda bu heç nəyi dəyişmir. Bu sözləri keçmiş və Qondarma Dağlıq Qarabağ Respublikasının prezident müşaviri Tigran Abramyan yazıb. Abramyan Paşinyana müraciətdə idi. Stat: Sənin azcıq vicdanın qalıbmı, Nikol? Sən mərdlik, şərəf haqda heç nə bilmirsən. Ancaq anla, bu haçansa yeni partlayışa səbəb olacaq. Sən olmayacaqsan, ancaq biz sənin qərarlarının ağır nəticələrini hiss etməyə davam edəcəyik. Statın sonu. Qeyd edək ki, əgər Rus sülh məramlıları gəlməsəydi, Azərbaycan ordusunun Xankəndi şəhərinə girməsi an məsələsi idi. Buna görə də 10 noyabrda Paşinyan kapitulyasiyanı imzalamaq və digər ərazilərimizdən çıxmaq öhdəliyi götürməklə əslində boşalmış və bircə erməninin də qalmadığı Xankəndiyə ermənilərin qayıdışına nail oldu. Bəyanatda isə Qarabağ ermənilərinə heç bir status nəzərdə tutulmadığı üçün onlar Azərbaycan şəhərində yalnız yaşaya bilərlər. Bu baxımdan Azərbaycan ordusunun əskərinin deyil, erməni əhalisinin Xankəndiyə qayıdışına təəccüblənməli və buna görə ermənilər Rus ordusuna minnətdar olmalıdırlar. Qeyd edək ki, Xankəndi Azərbaycan şəhəridir və qısa müddətdə burada da suverenliyimiz təmin ediləcək.